Şükürler olsun ki her şeyi yaptığı çok güzeldi. Yani çok hoşbəxt idi sağ olasın. Həqiqətən çok hoşbəxt idi. Elə bil ki dünyaya ilk defa gəlmişəm yani. Restoran finance manager işləyirəm. Tak, mən isə uzun müddətdən sonra restoran açıcı barəsində bir şey deyə bilərəm ki, yəni adam kütləsi gözlədiyimizdən daha çox gəlir. Bunun maliyyə nöqteyi nəzərindən mən çıxış eləsəm, bu əslində burada qazanc adında bir söz gələ bilməz, sadəcə xərclərimizin bir hissəsini qarşılaya bilərik biz bundan. Sen olmasan buralara gelemezdim ben.